hoş gördük əziz izleyiciler. Laf TV'nin efirində sizinle mənim, Ləman Ələşər kızı. Bugün ülkenin siyasi gündemini Tofiq Yağublunun həbsi məsələsi ve bu həbsin fonunda həm də quru aclığa başlaması xəbərləri zəhd edib. Əslində siyasi gündem həm də daha başqa məsələlərlə zəngindir. Deməli təsəvvür edin ki, bu fonda həm də Ramiz Mehdiyev, onun ətrafı və onların baş verdiyi hərəkətlər, əməllər və bunlara verilən siyasi qiymətlərlə zəngindir. Biz də bugün daha çox deməli, diqqəti siyasi gündəmə cəlb edəcəyik, amma xüsusilə Tofiq Yağubludan danışacağıq. Nəyə görə? Çünki Ramiz Mehdiyev və onun ətrafındakıların türətdikləri hadisələrin, əməllərin hələ də qiymətsiz qalması fonunda mən xüsusilə diqqəti çəkirəm Prezidentin keçmiş köməkçisi Əli Həsənovun dünəndən etibarən gündəmə çıxan deməli, obyektlərinin siyasi ilə bağlı. Yəni, insanlar fikirləşirlər ki, bu qədər cinayətlər törədən insanların hələ də azadlıqda rahat nəfəs aldığı bir vaxtda Tofiq Yağublu nədən həbs olunsun? Əziz tamaşaçılar, qonağımız Tofiq Yağublunun həm silahdaşı, həm də ən yaxın qohumu Alya Yağublu olacaq. Amma Alya xanıma söz verməmişdən qabaq, mən sizin diqqətinizə bir məsələni çatdırmaq istəyirəm. O, xüsusilə sizinlə bağlı məsələlərdir. O da bizi bəyənməniz, bu verilişin daha çox deməli, yayılması üçün, daha çox insanların diqqətinə çatdırılması üçün bilirsiniz ki, sizin bəyənməniz əsas şərtdir. Ona görə siz bizim söhbətimizə diqqət kəsilə-kəsilə həm də bəyənin, həm də rəylərdə aktiv iştirak edin ki, bizim verilişimiz daha çox ətrafı əhatə eləyə bilsin. İndi isə qonağımızı sizə təqdim edirəm. Alya xanım Yağublu həm jurnalist həmkarımdır, həm siyasi şərhçidir, Müsavat Partiyasının funksioneridir. Alya xanım, xoş gəlmişsiniz. Salam, xoş gəldim. Deməli, Tofiq Yağublu'dan başlayacağız. Çünkü Tofiq Yağublu'nu açıq mən heç bilmirdim sizin qohumunuz olduğunu. Əminiz oğluymuş həm də səndir. Mən əslində sizi həmişə Tofiq Yağublu'nun belə deyək də alovlu təbliğatçılarından, onun müdafiəçilərindən biri kimi tanımışdın. Sadəcə düşünürdüm ki, yəqin bir partiyada, yəni maraqlarınız bir partiyadadır, dostsuz, partiya funksionersiz. Amma bugün də bildim ki, həm də sizin əminiz oğludur, deməli bir köynək daha yaxın bir adamdır. Tofiq Yağublu'nun həbsindən istəyirəm başlayaq. Təbii ki, bu həbs sizi də rəncidə etməmiş deyil. Bu həbsin təfərrüatları və bugün Tofiq Yağublu'nun quru aclığı davam etdirməsi, çünki siyasi gündəmi doğrudan da bu kimi xəbərlər Tofiq Yağublu'ya azadlıq şüarları cəlb edib. Mən istəyirəm ki, buradan başlayaq. Buyurun. Tamam, əvvəl bir dəqiqləşdirmə eləyim. Mən Müsavat Partiyasının sadəcə üzvüyəm. Funksioneri deyiləm, yəni rəhbərlikdə təmsil olmuram, sadəcə üzvüyəm. Tofiq Yağublu'nun tərəfdarı məsələsində çox haqlısınız, amma burada yəqin siz də razılaşarsınız ki, həll edici faktor Tofiq Yağublu'nun qohumu olmaq deyil. Çünki Tofiq Yağublu'nun ən azı bu dəfəki həbsindən sonra ona olan ictimai dəstək göstərir ki, Tofiq Yağublu'nu qan bağına görə və yaxud sadəcə dostluğa, yaxınlığa və yaxud hansı partiyada təmsilçiliyə görə insanlar dəstəkləmir. Onlar onun mübarizəsinə, fədakarlığına uzun illər boyu davam eləyən səmimi mübarizəsinə görə dəstəkləyirlər. Bu baxımdan əlbəttə ki, o mənim qohumum olmasa da mən indiki qədər də onu dəstəkləyərdim. Tofiq Yağublu'nun həbsi o ölkədə baş verən ən absurd hadisələrdən biridir Azərbaycanda. Hüquqi nihilizmin sübut göstəricilərindən biridir, çox bariz nümunələrindən biridir həm də. Çünki bilirsiniz, bir var ki, siyasətçini hansısa siyasi fəaliyyətinə görə tutalım, bu nə ola bilər? Kütləvi aksiyada, hakimiyyətin icazə vermədiyi kütləvi aksiyada iştirakına görə cəzalandırıla bilər. Buna görə necə ki, bu praktika Azərbaycanda çox olubdur. Tutaq ki, hakimiyyət müraciətə razılıq verməyib və amma aksiya keçirilib. Buna görə həbslər olub. Yeri gəlmişkən, Tofiq Yağublu ilə ötən ilin oktyabrın 19-da məhz buna görə 28 may dairə əhatəsində keçirilən aksiyada hakimiyyət o aksiyanı sanksiyalaşdırmamışdır.
Orada iştirak elədiyinə görə də həbs olunanlardan biri. O, Əli Kərimlə bir yerdə qolbola gələ bilər, bəli, bəli, bəli. Yəni, bunun həbsində o faktor nə qədər rol oynadı, həm də bu ikinci həbsində? Mən düşünürəm ki, ciddi rol oynadı. Çünki bəlli bir xətt götürülüb və bu, hətta bu xətt elan olunub, açıq şəkildə elan olunub ki, ölkədə hakimiyyətin siyasətinə bir mənalı müxalifətçilik eləyən qüvvələr məhv olunmalıdır, onlar düşmən adlandırılıb. Bu xəttin davamıdır, bu xəttin praktikada yerinə yetirilməsidir. Tutalım, bu Milli Şura və Xalq Cəbhəsi üzvlərinə qarşı son aylarda gördüyünüz kimi, bildiyiniz kimi çoxsaylı həbslərdən biri də, çoxsaylı həbslər həyata keçirilib. O praktikanın içində həyata keçirilməsinin bir qanadı da Tofiq Yaqublunun həbsidir. Çox absurddur, yenə deyirəm, ən azı bir siyasi tam deyil. Siyasi hərəkətə, əmələ görə deyil, çox bəsit, çox banal, çox aydın şəkildə bütün faktlar, ortada olan bütün faktlara görə bunu deyirəm, subyektiv fikir sayıla bilməz niyə? Çünki çox sayılı faktlar ortadadır ki, bu bir şərləmə kampaniyası. Ali xan, bax, indi danışırıq, bayaq ki, o aksiyadan ayın 28-də olan mövzuya qayıdaq. Orada Tofiq Yaqublu Əli Kərimli ilə qol-qola tutub gedirdi. Amma belə baxanda müsabat funksioneri deyiləm artıq, orada vəzifəsi var mı? O da üzvüdür. O da üzvüdür, funksioneri deyil hətta. Yox, bu qurultaydan sonra deyil. Deyil. Amma belə deyək, müsabat qaldı bir kənarda. Müsabat qaldı bir kənarda. Sadəcə Tofiq Yaqublu özü bir müsabat partiyası olaraq sadəcə. Onu elə düşünmək olar mı? Yoxsa bir fərd olaraq düşünmək olar ki, bir fərd kimi. Yəni, məni həmişə düşündürür ki, Tofiq Yaqublu əgər müsabatçıdırsa da niyə Əli Kərimlinin qolunda gedirdi? Və yaxud müsabatın siyasətini dəstəkləmirmi, bəyənmirmi? Və niyə Tofiq Yaqublu müsabatdan daha qabarıq görsənir? Bax, bunun hər halda bir izahı, bir şərhi var. Bilirsiniz, əslində bu dönəmdə, bu günlərdə, hansında ki Tofiq acılıq eləyir və onun həyatı doğrudan da gerçəkdən təhlükədədir. Bir, acılığın sonunda nə ilə nəticələnməyi, hətta acılığın günü birində dayandırılaraq, tutaq ki, onun tələbi yerinə yetirildiyi, ona bəraət verildiyi, belə bir hipotetik təsəvvür eləsək, götürüldü, o da acılığı dayandırdı, amma onun orqanizminə təbii ki, fəsadlar qala bilər. Bu çox bizi narahat eləyir, dəhşət dərəcədə bundan nigaranı. Yəni, belə günlərdə mən siyasi problemlərə, siyasi mövzulara çox dərinə getmək istəməzdim. Ancaq bir cümlənizlə bağlı fikri bildirim ki, niyə qol-qoladır? Orada qol-qola olmaq məcburiyyətini polis zorakılığı yaratmışdı. Yəni, polislər həbs edib, mani olmaq, o yürüşə mani olmaq istəyirdilər. Əli Kərimli ətrafındakılar, o cümlədən Tofiq Yaqublu, onları həbs edirdilər deyə Əli bəyin yanındakılar, o cümlədən də Tofiq bəy, bir-birinə kənətlənmişdilər ki, polis onları asabdıqla tutub apara bilməsin. Əslində, orada deyilərdə işlə yoxdur, sadəcə müxalifət ilə bəlkələri bir-birinin qolunda olmalıydı ki, tutaq ki, əgər bunlar doğrudan da sabah hakimiyyətə gəlmək istəyirlərsə, deməli, bütün müxalifət bu 30 ildə qol-qola girə bilmədi belə baxanda. O baxımdan mən düşünürəm. Haqlısınız, kəşk ki, bütün müxalifət elə bir-biri ilə qol-qola vəziyyətdə olsa. Tofiq Yaqublu sadəcə olaraq harada, məsələn, onun dəfələrini bu suala cavab verib özü, niyə Milli Şuradadır, niyə orada ki proseslərdə iştirak edir. Tofiq Yaqublunun çox sadə və anlaşılan cavabı var. Mən o cavabı təkrarlayayım. Çünki özüm də onu çox doğru hesab edirəm. O deyir, mən harada barizə var, orada olacağım. Harada fəaliyyət varsa, siyasi fəaliyyət varsa, tutalım Milli Şuranın özü bir platformadırsa, siyasi mübarizə üçün bir platformadırsa, mən orada olacağım. Üstəlik də xatırladım ki, əvvəllər Müsavat Partiyasının digər üzvlərdə Milli Şurada olublar. Tofiq Yaqublu bundan əvvəlki həbsində 2013-də xatırlayırsınız, İsmaili hadisələri zamanı həbs olunmuşdu. O dönəmdə Milli Şuradan Müsavat Partiyasının digər üzvləri çıxdılar, Tofiq qaldı. Və onu da yenə deyirəm, başqa bir qurum, haradakı çox ciddi siyasi fəallıq, aktivliyi olacaq, Tofiq böyük məmniyyətlə orada üzv ola bilər. Bu adamın təbiəti belədir. O adam amalı budur da, mübarizə varsa, harada mübarizə varsa, o mütləq onun içində olmalı. Ona görə də müsabatdan daha böyük görünürmü? Kəşkə Müsabat Partiyasının fəaliyyəti
nisbətən daha fəal olaydı ki, siz bu cümləni işlətməyiniz. Amma mən qeyri-təvəzzükarlıq olmasın, ona görə bu fikrə münasibət bildirməyim. Necə istəyirsiniz, amma mən sizi istəyərdim ki, bildirəsiniz, çünki müsabatın qurultayında da mən bayaq dediniz, qurultayı da biraz qalma-qallı keçmişdir. Mən hətta o vaxt izləyirdim sizin özünüz sosial şəbəkədə qurultayla bağlı, yəni fikirlərinizi açıq şəkildə bildirirdiniz, narazılığınızı ifadə edirdiniz və Tofiq Yaqubun da dediyiniz kimi partiyada təmsil olmadı, yəni rəhbər posta təmsil olmadı. Hərçənd deyəsən başqanlığa namizəd idi, eləmi? Bəli, namizəd idi. Nə baş verdi orada? Nəmə xanım, yenə deyəm, bu mövzuları keçək. Yox, amma biz danışmadıqca, onda... Tofiq Yaqubun bu həyatı təhlükəsi ötüşsün. Siz nə vaxtsa gün birində hesab eləsəz ki, bu mövzuları müzakirə eləmək varlı, yaxşıdır, vacibdir, ictimai faydası var. Mən böyük məmuniyyətlə sizin ona bağlı bütün suallarınızı cavab edirəm. Olsun, olsun. Tofiq Yaqublunun səhhəti, o quru aclıq və Tofiq Yaqublunun prinsipiallıq məsələsi də var. Yəni, dünəndən oxuyuram, deyirlər ki, əgər o dedisə, axırına qədər gedə bilən adamdır. Üstəgəldə, əziz izləyicilər, yəqin siz bizi bəyənməkdə davam edirsiniz, mən hərdən bir sizə də üz tutacağım. Çünki doğrudan da bu kimi söhbətlərin daha geniş əhatəyə yayılması üçün sizin bəyənməniz şərtdir. Və Tofiq Yaqublunun, deməli, həm də eyni zamanda Qarabağ qazisidir də. Yəni, bunun bir siyasi yolundan başqa bir keçdiyi hərbi yolda var və o yol, deməli, şəffaf bir yol olub. Yəni, o adam doğrudan da Qarabağda itirdiyimiz torpaqlarımız uğrunda, hər qarış torpaq uğrunda fədakarlıq göstərən bir insandır. Ona görə bugün xüsusilə insanlar ona dəstək olurlar. Bəlkə də həm də ona görə ki, siyasi fəaliyyətdən də daha çox, həm də o Qarabağda bir qazi kimi rolundan dolayı. Yəni, bu məsələlər də olmamış deyil. Və mən eşitdiyimə görə, dostdan, tanışdan, ətrafdan, həmkarlardan eşitdiyimə görə prinsipial bir adamdır və quru aclığı davam etdirir və hətta səhətində müəyyən problemlər də yaranıb. İndi siz daha təfərrüatlı bilinmiş olarsınız. Necədir son durumu, nə danışılır? Mən onun vəkilinin açıqlamasını oxudum və orada onun bənzinin solun olduğu deyilirdi, səhətində müəyyən problemlərin olduğu deyilirdi. Siz necə görüşməyə imkan yaradırlar mı vəkildən başqa qeyrilərlə, qohumlarla falanla? Həftə ərzində bir dəfə, bir gün qohumlarla görüş imkanı var. Ötən həftənin 4-cü gün, axırıncı dəfə görüşürüz Tofiqlə. Həmin hökum oxunan gün mən də getmişdim, amma təəssüf vəsiqəmi götürməmişdim. Keçə bilmədim. Nigar xanım keçdi, bacısı Rima xanım keçdi. İndi bu həftə yenə 4-cü gün olacaq görüş. Ona qədər ancaq telefonla biz öyrənə bilirik. Dünən Nigarla danışıb, elə vəkilin dediklərini təsdiqləyib. Səhəti gün-gündən pisləşir, başqa gecələnmələri var. Onun, bəlkə xatırlayarsınız, Mehman Hüseynovun həbsi ilə bağlı keçirilən acılıq aksiyasında da elə Tofiq bəy özü başlatmış onda. O aksiyada da keçirilən də, o aksiya zamanı da onun səhətində xeyli problemlər yaranmışdı. Biz onu görə bilmirik deyə, elə müqayisəmi də o cür eləyib deyib, həminki vəziyyətə düşmüşəm. Necə ki, hə, o Mehman üçün elədiyim acılıq zamanı, Hə, indi də yenə o cür zəifləmişəm. Biz bundan çox nigaranıq. Məsələn, apellyasiya şikayəti də dünən verilir. Bəlkə xatırlayarsınız, belə bir insident olmuşdu. Elşad Abdullayev, yanılmıramsa, Nəsirov familiyalı bir jurnalistlə çəkişməsində apellyasiya ərizəsi verilən gün o ərizəyə baxılmışdı və şikayət təmin olunmuşdu. Yəni, dünən vəkillər Tofiq Yaqubunun hökmü ilə bağlı apellyasiya şikayətini veriblər. Yəni, tez bir zamanda bunu həll etmək olar. Yaxşı, dünən baxılmadı bu şikayətə. Bu günlər ərzində mütləq baxılmalıdır. Çünki bilirsiniz, burada artıq həyati təhlükə məsələsi var. Bir şərə görə, sadəcə qurama bir saxta ittihama görə, saxta bir məhkəməyə görə bir insanın həyatı ilə oynamazlar. Bir insanın həyatını təhlükəyə atmazlar. Gün-gündən hər gün daha çox bu insan dilim də varmır deməyə, Allah eləməmiş, ölmə yaxınlaşır. Hər gün, bir gün daha onu götürür, o sona doğru aparır. Yəni, belə arxanlıqla oturub nə vaxtsa siyasi qərar verəcəksinizmi, nə vaxt bu, hansı qərara gələcəksinizmi, gəlməyəcəksinizmi? Bu çox laqeyd, bu çox məsuliyyətsiz çalışma. Bir informasiyada dünən oxudum və dünən bildim ki, o hakim həm də Ramiz Mehdiyevin qohumudur, qardaşı oldu, eləmi?
Yani bak burada bu tür meseleler ne kadar rol oynuyor? Yani cemiyeti bir çalkalama. Çünkü yani bu son olaylar hem de onu gösterdi ki burada hem de mülkiyetin bir sihirli çubuğu da var. Onun ölkəni qarışdırmaq cəhdləri de var. Bak bu meseleler yani ki bu Tofiq Yağubudunun da bu həbsində bu meseleler rol oynayabilir mi ki doğrudan da ölkə çalkalansın falan olsun? Necə düşünürsünüz bundan bağlı? Yox, düzün deyim ki, mən bu versiyanı inandırıcı saymıram. Əvvəl bir qeyd edeyim, onun tam olaraq qardaşı oğlu olduğunu bilmirəm. Məsələn, atalarının əmr uşağı olduğu falan deyilir. Ona görə də, yəni, tam olaraq mən onu təsdiq edə bilmərəm ki, qardaşı oğludur. Bu belə. İkincisi də ki, bir siz necədir? Bütün hallarda ölkədə baş verən proseslər, bütün il, bu uzun illər boyu bu hakimiyyətin bərqərar olduğu gündən bəri, konkret mərkəzləşdirilmiş siyasi iradə ilə idarə olunur Azərbaycan. Azərbaycanda hansısa qrupun, tutalım İlham Əliyevdən xəbər, onun iradəsi xaricində onu ondan daha güclü olaraq ölkəni idarə etməsinə mən ehtimal vermirəm. Çünki belə də biz deməliyik ki, sən demə Azərbaycanda Azərbaycanın çox zəif prezidenti var. Mən elə düşünmürəm. Azərbaycanın İlham Əliyev, Azərbaycan prezidenti İlham Əliyev komanda daxilində avtoritetdir. Onun başının üstündən, onun iradəsi xaricində belə bir qəliz şeylər başlayır. Siz düşünürsünüz ki, Ramiz Mehdiyev sadəcə mifdir? Yox, Ramiz Mehdiyev bu çarxın, bu sistemin çox güclü figurlarından biri olub. Hətta Viceprezidentlik İnstitutu yaradılana qədər ikinci figur olub. Çox böyük dəstəkçisi olub. Bu sistemin qurulmasında və ayaqda qalmasında Ramiz Mehdiyevin çox böyük xidmətləri olub. Böyük Ramiz Mehdiyevin yazdığı, üzrəm, bəlkə kobud ifadə olacaq. Səhsəfədən başqa bir şey deyil, adam özündən başqa hamını günahkar çıxardır. Düzdür, özünə də biraz günah payı qoyur orada. Qətiyyən belə deyil. Əlbəttə ki, istər Heydər Əliyevin, istər İlham Əliyevin ən yaxın dəstəkçisi olub Ramiz Mehdiyev. Onun yönləndirir, sizlə o mənada razıyam ki, bəli, müəyyən şeyləri yönləndirmək, müəyyən informasiyanı, daha müəyyən prosesi sürətləndirmək, belə şeylər ola bilər. Məsələn, axı, qulağa, birinci şəxsin qulağına kim daha yaxındır, kim daha çox nələri deyə bilir, məqamı var, əlbəttə ki, bu var. O məsələlərdə onun payı, İstər repressiyalarda olsun, istər Azərbaycan mətbuatının bugünə salınmasında olsun, istər Azərbaycan ziyalılarının satın alınmasında olsun. Bunların hamısına adam rəhbərliyə edib və yaxından da iştirak edib. Proses onun rəhbərliyə adına keçib. Bu dediyim, sadaladığı məqamlar prezidentin özünün birbaşa məşğul olacağı iş deyil. Prezident ümumi konsepsiyanı, yönləndirməni, siyasi hədəfi, məqsədi müəyyənləşdirər. İşimiz, gücümüz nədir, biz nəyiz, tutaq ki, hədəflərimiz, düşmənlərimiz, dostlarımız filan bunları ən ümumi şəkildə prezidentin tapşırıqları ola bilər. Amma konkret o işləri icra edənlər, Ramiz Mehdiyev o işlərin icraçısıdır. Ona görə, Tofiq Yağubudunun həbsinə gəncə yenə deyirəm, mən düşünmürəm ki, bu onun istədiyi, o məhz onun istədiyi və başqa xəttin olmadığı, daha doğrusu onun istədiyi, amma hakimiyyətin də mani ola bilmədiyi. Bunu təsəvvür eləmək mümkün deyil ki, Ramiz Mehdiyev məsələ eləyib, plan qrubu onu eləyib və ona heç kim mani ola bilməyib. Biz bunu qəbul eləsək ki, bu dərəcədə bu adam güclü olub, bu o deməkdir ki, indiyə qədər Ramiz Mehdiyev Heydər Əliyev də devrə bilərdi. Yəni, özü onda hələ kifayət qədər cavan idi, canısı buydu. Özü onun yerinə keçə bilərdi və yaxud İlham Əliyevi də devrə bilərdi və özü prezident ola bilərdi. Əgər bizim bu çox ki populyardır, yayılır ki bu söz ki, çox şey xəbərsiz edirlər prezidentin. Belə çıxır ki, belə prezidenti devirmək və hər kəsin belə özünün planına uyğun orada pasiyans qurmaq olar da. Çünki prezidentin işlədən xəbəri yoxdur, çünki o qəfil onun qarşısına hər şey çıxır. Xəbəri olmayan, belə başqalarının yönləndirilməsi ilə yuxarıda oturan prezidenti devirmək asan da olar. Amma eyni zamanda çox qol budaq atırdı da, yəni Ramiz Mehdiyevin şəbəkəsi böyükdür. Mən bu mənada bəsləyirəm ki, əlbəttə ki. Ləman xan, baxın, adam neçə ildir bu hakimiyyətin içindədir, neçə ildir əsas figurlardan biridir. Dediyim kimi, Vizə Prezidentin İnstitutuna qədər adam ikinci şəxsidir.
bu hakimiyetin ki elbette ki şebekesi, elbette ki özünün tərəfdarları var. Bu fikir de aslında yanlış değil, bu özündən yaranmıyor. Hakimiyetteki qruplaşmalar, qanadlar, elbette ki bunlar həmişə olub. Sadece bunların hiçbiri heç vaxt ilə əliyə qarşı. Əvvəl Heydər Əliyevə qarşı bəli, indi də İlham Əliyev. Onlar öz aralarında qruplaşıblar. İlham Əliyev o qruplaşmanın fövqündə olub. Sadəcə bu yenə dediyim kimi vitse prezidentin institutu biraz şeyləri dəyişdi, daşların yerini dəyişdi. Artıq o qruplaşmaların içinə hakim ayrı da daxil oldu. Bu biraz problem yarattı, amma yenə də mən əminəm ki, hakim ailə ölkəni idarə edə bilməyəcək qədər zəif deyil. Yəni onun iradəsi var. Proseslər bizi hara götürür? Valla, proseslər düzdür. Bu illər uzun deyilir və artıq da biraz qiymətdən düşüb bu söz. Amma həqiqət budur da, yaxşı yerə götürmür. Ola bilsin ki, məsələn, hansısa illərdə verilən proqnozlar doğrulmuyor ki, 2 ilə pis olacaq, 3 il Azərbaycan çox pis olacaq filan, ona görə bəlkə biraz dəyərini itirir bu söz. Amma baxın, fakt ondan ibarətdir ki, Azərbaycan istər siyasi hüquq və azadlıqlar, insan haqları baxımından, istər iqtisadi baxımından, istər ölkədəki ictimai münasibətlər baxımından, vətəndaş cəmiyyəti baxımından ildən ilə gerilir. Əgər biz heç olmasa hansısa sahədə müəyyən faiz irəliləmə görmüş olsaydı, konstatasiya edə bilsəydi ki, baxın, ev yox, hələ bu tərəflərdə biraz axsama var, amma burada irəliləyiş artıq əldə olunur. Onda düşünmək olardı ki, bəlkə ümid var, bəlkə ümid var ki, bir tərəfdən başlayıbsa proses, o bir tərəflərə də ziyarət edəcək, amma təəssüf ki, belə deyil, təəssüf ki, ildən ilə hər sahədə Azərbaycan geriləmə qeyd edir və bu istər əhalinin sosial rifahı olsun, istərsə də hüquqları olsun, çox ciddi şəkildə biz qüsurların içində gömülürük. Artıq Azərbaycan bir bataqlıq kimi bir ölkə təsəvvürü yaradır. Bu düz əvvəldən də belə şəhli Gülüstanlı bir yerə oxşamırdıq. Amma ildən ilə daha da pisləşir. Üstəyin nəzərə alsaq ki, artıq o böyük möhtəşəm neft gəlirləri də yoxdur. Biraz heç olmasa üstünü bəzəmək mümkün olmayacaq bu bataqlığın. Kosmetik dəyişikliklər eləmək olmayacaq. Və yaxud əhalinin bir qisminə o gəlirlərdən müəyyən paylar düşməyəcək ki, o paylardan da kimlərəsə həmək haqqı olaraq kimlərəsə çatmayacaq. Gün-gündən daha da ağırlaşacaq. Gün-gün necə ki, artıq biz bunun təzahürlərini çox ayrı görürük. Bəli, işsizlik artmırma artır, yoxsulluq artmırma artır. İnsan haqları ümumiyyətlə, biz əvvəl yenə Heydər Əliyevin dövründə deyir, o yaxşı gələn həmişə əvvəlkinə sonra gələn əvvəlkinə rəhmət oxuduran məsələ var. Həqiqətən də Heydər Əliyevin dövründə düzdür, əlbəttə ki, insan haqları məsələsi də, iqtisadi bərabərsizlik də, siyasi repressiyalar da Heydər Əliyevin dövründə var idi. Bir mənalı şəkildə Heydər Əliyevin dövrü demokratik Azərbaycan idi filan, bunu demək istəmirəm. Yanlış anlaşılmasın təbii ki. Amma onda istər müxalifət partiyalarının fəaliyyətinə münasibət kifayət bundan dözümlüydü, indikindən dözümlüydü, mətbuata münasibət indikindən dözümlüydü, mətbuat jurnalistlərə münasibət indikindən sivil idi, ziyalılar indiki qədər dəyərsizləşdirmə, bu sürətlə, bu mələ, həvəslə zərərsizləşdirmə, dəyərsizdir. Bu həvəslə dəyərsizləşdirilmirdi. İndi sanki bütün sahələrdə Azərbaycanın belə bir qapalı bir hakimiyyətin bütün idarə etməsində belə, sanki bir sizinə yoxşuyur. Elə bir ki, biz bir klapanın altındayız, hakimiyyətin də elə bir təsəvvü var ki, o onun iradəsi altındadır. O klapanın altında nə baş verirsə versin, o müəyyən eləyəcək ki, hansı istiqamətdir, elə deyil. Bütün dünya təcrübəsi, tarix göstərir ki, zoraki idarəçilik, avtoritar idarəçilik günün birində mütləq fiyasko ilə rastlaşır. Və nə yazdıq ki, bu fiyaskonu həm də xalq acısını, həm də xalq çəkir, həm daha çox da xalqın başında çatdırır bu. İndi Əli Həsənovun xatırlatı verişimizin əvvəlində varidatı mən o siyahını istəyirdim əslində bir nəzər salım mən onu bəlkə əvvəlindən siz siyahı baxınca siyahı çox uzundur mən düşünürəm ki burada bəlkə də bizim söhbətlətdiyimiz vaxt lazımdır ki biz bunu oxuyaq amma həqiqətən də dəhşətli bir siyahıdır əziz izləyicilər deməli
Burada mən oxuyuram ki, bu adam, bu Əli Həsənov varidatını, deməli, yaşayış kompleksləri başlıqlarla veriblər. Deməli, 7 yaşayış kompleksi var. Mən onları indi sonra vaxt olsunaram. Obyekt olaraq dikilərək icarəyə verilmiş daşınmaz əmlaklar var ki, 8 rəqəmi ilə ifadə olunub. Restoranlar şəbəkəsi var ki, yenə də bir 8 rəqəm var orada. İndi onları mütləq oxuyacağım. Dövlət hesabına dikilərək mənimsənilmiş obyektlər var. Villalar var, digər obyektlər var və bu siyahı doğrudan da əgər həqiqətən də bu siyahı bu şəkildə mövcudsa da adamın əti ürpəşir. Valla adam düşünür ki, bu adamlara ölkə rəhbərliyi həvalə edilib. Deyilmir ki, bu ölkəni sən dağdasan, böyrüsə qoyasan və sən bunu öz dədə malın kimi sümürəsən. Deməli, yaşayış kompleksləri, Ali xanım, mən bir ikisini oxuyum məncə. Deməli, Bakı şəhərində Dostluq 5 yaşayış kompleksi, 7 blok 18 mərtəbə. 2 Bakı şəhərində Evrostroy SS yaşayış kompleksi, 12 bloklu, 16 mərtəbədən ibarət olan 2 kompleks. 3 Bakı şəhərində Rahatlığın Məkanı Gold yaşayış kompleksi, 25 bloklu. 4 Bakı şəhərində Aras 2011 yaşayış kompleksi. 5 Bakı şəhərində Heydər Əliyev prospektində 6 bloklu yaşayış kompleksi. 6 Bakı şəhərinin Nərmanov rayonunda Çanaqqala restoranı ilə üz-üzə 5 bloklu bina. 7 Bakı şəhərinin Ceyhun Acıbəyli küçəsində Araz İnşaat tərəfindən tikilən yaşayış kompleksi. Təsəvvür edin, bu 7 rəqəmi ilə ifadə olunan yaşayış kompleksləri. Sonra keçir obyekt olaraq tikilərək icarəyə verilmiş daşınmaz əmlaklara. Yenə də bir Nərmanov rayonunda Ağa Nemətullah küçəsində 5 ədəd qeyri-yaşayış sahəsi hər biri 3-5 min kvadrat metr. 2 Nərmanov rayonu Atatürk prospekti 6-8 ünvanında Araz şirkətinin yerləşdiyi 2 mərtəbəli ofis binası. 3 Ziya Bünyadov prospektində 31 ədəd qeyri-yaşayış sahəsi. Mötərzə yazır beton zavod, mağazalar və s. 4. Nərmanovda köhnə erməni qəbristanlığı ərazisində 3 futbol stadionu. 5. Nərmanov rayonu İqtisad Universiteti ilə üz-üzə 10 min kvadrat metr ərazisi olan avtogaleriya. 6. Nərmanov rayonu Əhməd Rəcəbi küçəsində 4 ədəd obyekt, yenə də Hilal elektrik binası və yanındakı 3 bina. 7. Nərmanov rayonu Təbriz küçəsində 3 qeyri-yaşayış sahəsi, 8 Azadlıq prospektində inşa edilmiş otel binası. Restoranlara keçir. 1. Fəvvalələr meydanda Job Zone restoranı. 2. Park, Bulvar və Metroparkda Big Jeep və Fast Food restoranlar şəbəkəsi. 3. Nərmanov rayonu Atatürk Parkında Park restoranı. 4. Nərmanov rayonu Atatürk Parkında nəsə House restoranı. 5. Nərmanov rayonu Atatürk Parkında Garden restoranı. Hamısı əcnəbi adlardandır. 6. Nərmanov rayonu Həsən Əliyev küçəsinin Murad küçəsi ilə kəsişməsində 50 sot ərazidə Şadlıq evi və gecə klubu kompleksi. 7. Nərmanov rayonunda yerləşən hamam kompleksi. Hər sahə əldə evizdə hamamdan tutmuş avto yumaya qədər var. Nərmanov park ərazisində 3 ədəd restoran və oyun atraksiyonları. Bu da belə. Dövlət hesabına tikilərək mənimsənilmiş obyektlərə baxın. 1. Nərmanov rayonu, kesən Nərmanov rayonu Əli Həsənovun monopoliyasında olub. Çoroğlu Rəhimov küçəsi 3A ünvanında dövlət hesabına tikilərək mənimsənilmiş 12 min kvadrat metr qeyri-yaşayış sahəsi. 2. Nərmanov rayonu Heydər Əliyev prospektində dövlət hesabına tikilmiş 5 binada qohumlarının adına yazdırdığı 10 ədəd mənzil. Zamin, Azər, Zahid, Fərasət və digər qohumlar. Villalara da keçək. Əhməd Rəcəbli küçəsində Hilal elektrik mağazasının arxasında tikilmiş 3 ədəd 4 mərtəbəli villa. 2. İstanbulun lüks səmtində Boğaz mənzərəli qəsr qiyməti 25 milyon 60 dollar qiymətləndirilir. 3 Şamaxıda 4 ədəd villa, 4 Novxanda 2 ədəd villa, 5 Nərmanovda köhnə erməni qəbristanlığı ərazisində 6 ədəd villa. Digər obyektlər, 1. Zavod İstanbulda Mercedes markalı yük maşınları istehsal edən zavod dəyəri 120 milyon 60 dolları, 2. Kənd təsərrüfatı, Ramanda 10 hektar ərazidə 1000 baş heyvanın saxlandığı firma, 3. Gecə klubu, Nərmanov rayonunda Las Vegas gecə klubu, 4. Nərmanov rayonunda 30 ədəd ticarət köşkü və avto yuma, 5. Nərmanov metrosu üzərində 4 ədəd qeyri-yaşayış sahəsi. Mən dediyim kimi, Kəsən Nərmanov rayonu, deməli, Əli Həsənova
işleyip ümumiyyətlə Əli Həsənovun himayəsində imiş. Ümumiyyətlə mən belə başa düşdüm ki, Bakı şəhərini bu adam alıb. Məndə belə bir təsəvvür yarandı. Təbii ki, əgər bu siyahı düzgündürsə, siyahını isə Həbib Müntəzir, əziz izləyicilər, paylaşıb və mən Həbib Müntəzirin siyahlarını adətən doğru, düzgün qiymətləndirirəm. Bu həm də hansı bir anlama gəlir? Mən bu sualın cavabını yenə də Aliyyə xanımdan öyrənməyə çalışacağım. Deməli, bu həm də ondan irəli gəlir ki, bax, Həbib Müntəzir radikal müxalifətçi sayıla bilər də, düzdürmü, oturub Almanyada. Yəni, mən onun mövqeyini daha çox radikal indiki hakimiyyətlə münasibətdə qiymətləndirirəm. Amma eyni zamanda hakimiyyətin xəbər sızdırdığı bir adamdır. Hakimiyyətdən kimlərinizə xəbər sızdırdığı bir adamdır. Ümumiyyətlə, son olaylar həm də belə bir görüntü yaratdı ki, sən demə, Ramiz Mehdiyev hakimiyyətdə otura-otura eyni zamanda da müxalifət adamlarını maliyyələşdirirmiş. Belə bir söz-söhbətlər var. Mən istəyirəm ki, bu məsələyə sizin də diqqətinizi çəkin və sizin reaksiyanızı öyrənim. Yəni, Azərbaycanda müxalifət bugün hansı anlama gəlir? Yəni, bu müxalifətin özü belə hakimiyyətin bir oyuncusu deyilmi? Nə düşünürsünüz bu haqda? Tamam, indi cavab verirəm buna. Əvvəlcə, bayaq ki, fikrimi tamamlayayım, niyə mən Əli Həsənovun adını çəkdim? Çünki o dediyim kimi, ölkənin artıq gəlib kollaps yaranda, ölkədə vəziyyət bundan artıq pisə doğru getməyəndə, hər şey qəfildən, lap bərbad olanda və nəyinsə çox partlayışlı bir mövqeyə gəlib çatanda, bu adamlar yenə də ziyan çəkən Azərbaycan xalqı olacaq. Bu adamların, baxın, malı, mülkü, hər şeyi. Tutaq ki, indi hakimiyyət vurduğu məmurların bir qisminin adətən əmlakını əlindən alır. Daha doğrusu, sənə nə belədir ki, əmlakı əllərindən alınır. Nə qədər alsalar da nəyisə qalacaq. Mütləq haradasa nəyisə qalacaq, göründüyü kimi, başqa ölkədə də, Türkiyədə də biznesi var filan. Kimlərsə deyə bilər ki, doğru deyil, kimlərsə hesab edə bilər ki, məsələn, mən elə düşünənlərdənəm ki, biz onun, bunların hamısını heç bilməyədə bilərik. Bunlar hamısı olmayada bilər. Bu siyahı olmayada bilər. Bəli, hamısı olmayada bilər. Yenə də o ən çıxılmaz vəziyyətdə əziyyət çəkən, əzab çəkən Azərbaycan xalqı olacaq. Harada ki, iqtisadiyyatı, ölkənin özünü bax, təzədən sıfırdan qurmaq lazım gələndə o ağır periodu, o ağır illəri, dövrü yaşamalı olan Azərbaycan xalqı olacaq. Onlar, bu məmurlar, bu uğurlar öz uğurluqla gedib qazandıqları varidatın üstünə oturub, nə qədər nitirsələr də nələrin səmbülək qalacaq, yenə də həyatlarını yaşayacaqlar. Ramiz Mehdiyevin necə buna bağladı düzəcəm onu unutdum. Müxalifət. Birinci onu deyim ki, mən Həbib Müntəziri müxalifətçi saymıram. Həbib Müntəzir jurnalistdir. Meydan TV-nin rəhbərlərindən biridir. Sadəcə olaraq belə deyək də, bilirsiniz, faktları həmşədən belə olubdu Azərbaycanda. Tutalım, tənqidçi, mövqeli mətbuat bir şəkildə müxalifət hesab olunub. Mən bunu düzgün saymıram. Və yaxud faktın olduğu kimi yazmağa çalışan və bunu eləyən radikal kimi qəbul olunur. Mənim yanaşmam biraz fərqlidir. Həbib jurnalistdir. Həbib yaxşı jurnalistdir. Ən az ona görə ki, Meydan TV kimi uğurlu bir layihənin müəlliflərindən biridir. Üstəlik də ki, bu informasiyaları da əldə edə bilir. Mən razıyam sizdən, bu barədə razıyam ki, bütün hallarda gizli məlumatları ötürmək cəhdləri olur və bu da mətbuata sızır və mətbuatın da xeyrinə olur. Yəni, ən çox da Azərbaycan ictimaiyyətinin xeyrinədir bu məlumatların ötürülməsi. Məsələn, onlar heç olmasa bir-birinin acığına, bir-birinin ayağını basmaq üçün bu informasiyaları ötürməsələr, bunlar indiki hakimiyyət dəyişəndən və yaxud Əli Həsənov, Allah ömrünüzün eləsin təbii ki, Əli Həsənov həyatda olmayandan çox-çox sonra bu faktlar üzə çıxa bilər. Bəsə düşünürsünüz mü? Amma o informasiyaların indi ötürülməsi, dərc olunması, ən az adam sağkən bir ictimai qınaqla üzləşsin, adama deyilsin ki, sən bir vicdanla danışsan, Əli Həsənov. Sən Azərbaycan xalqından vicdan umursan, mərhəmət umursan ki, mən xəstəyəm, mənə toxum məni tənqid eləməyin, amma onun hələ sağ ikənindən demək lazımdır ki, sən bugün kimdənsə mərhəmət ummağa sənin
haqqın yoxdur. Sən bu Azərbaycan xalqının başına ən pis oyunların gətirilməsində iştirak eləmiş, bu işin aktiv özün praktiki olaraq iştirakçılarından olmuş bilirsən, Azərbaycan mətbuatının ən pis şəkildə gəlib bu vəziyyətə düşməsinin səbəbkarlarından bilirsən və bugün sənə yazırlarsa, sən dözməlisən buna. Yəni, hətta sahib olduğun bu avtoyumalar da sənin günahın gəlməyir. Yox, tamamilə doğrudur. Hə, nə hamamlar, yaxşı bənzətləri. Hamamları. Bəyəndim mücazınızı. Çünki bəli, nə avtoyumalar, nə də o hamamlar bu günahları yuya bilməz. Nə gözəl ki, biz bu insanlar heç olmasa özləri sakin, özlərinin bir üzünə yəni, eşitdirə bilirik, oxuyurlar ki, oxumasalar xahiş eləməz, mənə toxunmayın falan. Dərdim var. Sanki Azərbaycan xalqı hamısı xoşbəxtdir. Bu illər ərzində hamı xoşbəxt yaşayıb, xalq, mən o dairələri nəzərdə tutmuram, o elə bilir ki, deyəsən, indi dərd təkcə, dərdlə üzləşəndə elə bilir ki, boyu dərd var imiş dünyada, belə bir durumla üzləşib. O dərd çəkdirdiyin adamların bugün səni tənqid eləməyinə dözməlisən, bunu da, bunu da, an az bu qədərin də bacarlıları, var bu qədərin adamın bir duruşu olar. Duruşun olar da, sən dözməlisən, sən yazdırmışsan, sən illər uzunda troll ordusu saxlamışsan, sən insanlar haqqında, müxalifətçilər haqqında, ümumiyyətlə bəyənmədiyin hər kəs haqqında istədiyin şeyləri yazdırmışsan. İndi sən tənqid edirlər, dözmək lazımdır. Ramiz Mehdi ilə müxalifətin əlaqəsinə gəlincə, bununla da razılaşmayacağım. Niyə? Baxın, Ramiz Mehdiyevin, Eydər Əliyevin zamanından bu yana, təzəlikcədə son bir neçə ayda Ramiz Mehdiyevin imkanları, siyasi imkanları əlindən alınıb, elə deyilmi? Bu vaxta qədər müxalifət düşərgəsinə, müxalifət partiyalarına yönəlik siyasi repressiya siyasətinin yericilərinə bir Ramiz Mehdiyev olmayıbmı? Yaxşı, o dövrü qoyaq, mən son hadisələri, yəni Ramiz Mehdiyev vurulandan sonra müxalifətlə anlaşması, bunun özü, yəni müxalifətin bu qədər belə deyək də ürəyi açıq olmağı, hətta Əli İnsanov zamanda yadınıza gəlir mi parlamentdə müxalifəti nə qədər söhürdü, nə qədər acılıyırdı, hətta təhqir edirdi. Amma bu müxalifətlə bir iş birliyi qurular, müxalifətçilər Əli İnsanovun zamanda tanıdığımız müxalif sifətlər Əli İnsanovun ətrafındadır. Yəni siyasət bu qədər bir çirkindir, mən hələ onu soruşmaq istəyirəm. Budur yəni siyasətin mahiyyəti, budur siyasətin üzü. Ramiz Mehdiyevlə bağlı nəsə gəlişmə var, siz müxalifətlə yaxınlaşma falan var, mənim doğrusu məlumatım yoxdur. Belə bir şey. Ramiz Mehdiyev müxalifəti maliyyələşdirir söhbətlər var idi. Məsələn, Əli Kərimlini maliyyələşdirir, Sevinç Osman, belə söhbətlər işlədim. Baxın, ona görə mən deyirəm ki, söhbət əvvəldən gedirsə, siz dediniz ki, mən sizi soranı nəzərdə tutursunuz, yaxınlaşma var. Söhbət əvvəldən gedirsə, həmin o istər Xalq Cəbhəsi partiyası olsun, istər Milli Şura olsun, istər Müsavat partiyası olsun zamanında, onların bütün bu Ramiz Mehdiyevin qılıncının dalı qabağı kəsən vaxtlarda bu partiyalara qarşı ciddi repressiyalar olur. Yəni, bilirsiniz necədir? O partiyaların üzvləri olmasaydı, o vəziyyətə dözüb dayanan, üzvləri o partiyalar artıq olmamalıydı. Ya da çox belə, nə dərsə deyim də, elə bir şeyə çəkilməli idilər ki, hakimiyyət üçün problem yaratmayan bir vəziyyətə düşməli idilər. Amma bu olmayıb axı. Müxalifət bugün də hakimiyyət üçün problemdirsə, əgər bugün də əsas hədəf olaraq bu filan kəsləri məhv eləmək lazımdır deyilirsə, demək ki, o problemdir. O ciddi, o problemi həll edə bilməyib hakimiyyət. O problemi həll etmək üçün ciddi şəkildə səy göstərən adamlardan biri Ramiz Mehdiyev olur. Necə demək olar ki, məsələn, həm onda o marağında olmalıydı ki, bu repressiyalardan mümkün qədər yayındırsın siyasi qüvvələri, özünün yaxın olduğu müxalifəti. Bu, hansı Əliyevlər hakimiyyətinin hansı dönəmində güzəşdi, yanaşma olub, tutalım, siyasi fəaliyyət üçün çox əlverişli mühit yaradılıb, insanların siyasətçiləri nəzərdə tuturam, istər rəhbər statusda olan müxalifətçilər, müxalifət partiyasının rəhbərləri, istərsə də onun üzvləri, onlara elə bir hansı mümkün şərait yaradıldı ki, Ramiz Mehdiyev onlara hansı şərait yaradı ki, biz indi bugün deyə bilək ki, Ramiz Mehdiyev orada bir özü üçün bir şey yaratmışdı, daha doğrusu şərait yaratmışdı ki, hakimiyyətə İlham Əliyevə və yaxud daha əvvəl Heydər Əliyevə qarşı bir cəhbə orada saxlasın, yəni müxalif cəhbə nəzərdə tuturam. Bunların heç vədə, biz bütün hallarda faktdan çıxış eləmək lazımdır. Əgər faktlar onun çoxunu sadalaya bilərəm mən.
Siz demişkən, vaxt da çatmaz. Yəni, mən illər uzun nələr baş verdiyini, müxalifətin hansı repressiyalara məruz qaldığını, insanların həbsxanalarda, o cümlədən Bakı küçələrində hansı zorakılıqlara məruz qaldığını biz sadalasa, o sözə yer qalmaz ki, Ramiz Mehdiyevlə müxalifət arasında hansı yaxın olub. Mən razıyam sizlə, bu şeyləri biz bir yerdə razıyam ki, əlbəttə ki, hakimiyyətin müxalifət düşərgəsində müəyyən təsir nöqtələri yaratmaq cəhdləri olub, həmişə olub, bundan sonra da olacaq. Və ayrı-ayrı adamlar vasitəsilə tutalım, bunu xəbər aparan səviyyəsində də ola bilər və yaxud maliyyə dəstəyi, təklifi, bu birbaşa təklif demək olamaz ki, Ramiz Mehdiyevdir. Gidmirsiniz, falan kəsə deyin ki, Ramiz Mehdiyev sizə pul vermək istəyir. Belə deyil də, ən müxtəlif vasitələrlə insanları cəlb eləmək, hakimiyyətin bu cəhdləri həmişə olub, bugündən sonra da olacaq. Amma bir mənalı şəkildə bağlamaq ki, Ramiz Mehdiyev sən demə illər uzunu müxalifətə dəstək göstərib və yaxud müxalifət Ramiz Mehdiyevdən bir yerdə olub, bu haqsızlıq, ən azı haqsızlıqdır. Bu uzun illərdə də 93-dən bu yana avtoritar rejimə qarşı mübarizə aparan və bu mövqeydən geri çəkilməyən insanlar var. O insanları belə haqsızlıq olur onlara demək ki, sən demə, siz, yox, sizin bu mübarizəniz saxtaymış anlamına gəlməsi incidicidir. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Çox maraqlı bir söhbət elədik. Əziz izləyicilər, qonağımız siyasi şərhçi, jurnalist həmkarım Aliya Yaqublu. Biz onunla xüsusilə siyasi gündəmi müzakirə etdik. Tofiq Yaqublunun həbsindən danışdıq. Siz də əminəm ki, bizim verilişimizi bəyəndiniz, paylaşdınız və bundan sonra da bu missiyanızı həyata keçirin. Sağ olun, qaynaq xəttimizi xatırladıram, 070-394-11-11, qaynaq xətti də unutmayın, sizin sosial problemlərini sizi narahat edən istənilən problemlər 15 günlük fasilədən sonra biz yenə də sizin qulluğunuzdayıq. Salamat qalın, hələlik.